Bir evde çil, toyuq ve iki sıçan balası yaşayırdı. Bir dəfə toyuq çəməndə sümbül tapdı. Çox sevindi, dənləri yükmək lazım idi. Çil toyuq soruşdu, sümbülü dəyirmana kim aparacaq? Biz yox, biz yox, deyə sıçanlar qışqırdılar və topu götürüb oynamağa getdilər. Toyuq özü sümbülü dəyirmana apardı, dənləri yüyübdü. Bunu kisəyə doldurub evə qayıtdı. Sıçanlara dedi, xəmir doldurmaq üçün su lazımdır. Suyu kim gətirəcək? Biz yox, biz yox, deyə gelincikli gelinən sıçanlar qışqırdılar. Qonşuluqda yaşayan qurbağa çaya gedib su gətirdi. Çil toyuq xəmir yoğurdu. Yenə sıçanlara dedi, ocaq qalamaq üçün odun lazımdır. Meşəyə kim gidəcək? Biz yox, biz yox, deyə çəməndə kəpənəklərin dalınca qaçan sıçanlar yenə qışqırdılar. Meşədə yaşayan sincab odun gətirdi. Toyuq dandı köçələr bişirib dedi, köçələr hazırdır, onları kim yiyəcək? Biz, deyə sıçanlar evə tərəf qaçdılar. Amma toyuq dedi, yox, belə olmaz, kim işləyib, mənə kömək edib, köçələrdə o yiyəcək. Toyuq qurbağanı və sincabı qonaq çağırdı. Oturub ləzzətlə köçələri yeməyə başladılar. Sıçanlar isə baxa-baxa qaldılar. Keçmiş zamanlarda bir hit toyuğu var idi. O ölkələri gəzməyi çox sevirdi. Günlərin bir günü hit toyuğu yenidən yola düzəldi. Az getdi, üz getdi, dərə tipə düz getdi. Axırda gəlib tovuzquşların yaşadığı kəndə çatdı. Burada gördüklərinə gözləri inanmadı. Həyatında heç vaxt bu qədər uzun, rəngli, gözəl, lələkləri olan bir quş görməmişdi. Gördükləri onu çox həyəcanlandırdı. Tovuzquşlarının ortalıqda məğrur-məğrur fırlanması onu bəs qıcıqlandırdı. O hansı yolla olursa olsun özünü onlara oxşatmaq istədi. Çox fikirləşdi. Qərara gəldi ki, yerə düşən lələklərdən üstünə taxsın, lələk axtarmağa başladı. Tapdığı lələkləri üstünə taxdı. Hər kəs onu görsün deyə ortalıqda dolaşmağa başladı. Tovuzquşları onu görüb təəccübləndilər. Onu tükləri tökülmüş tovuzquşu zənn etdilər. Halına çox kədərləndilər. Yanına gəlib ondan da baş verdiyini soruşdular. Hint toyuğu da bir anlıq kim olduğunu unutdu. Quluqulu deyib sözə başlamaq istəyirdi ki, tovuzquşları onu dimdikləməyə başladılar. Qaçaraq canını tovuzquşlardan güclə qutara bildi. Hint toyuğu başqalarına oxşamaq istədiyi üçün özündən çox utanırdı. Özünü olduğu kimi qəbul etməyin, vacib olduğunu anladı. Hər kəsin özünü silə bilməsi və özünə aid olan keyfiyyətlərini qoruması vacibdir. Qalxıb şah dağına söz istəyirəm, çatsın hay harayım dinləyənlərə. Mən nankor deyirəm, naciz deyirəm, öz ana dilini bilməyənlərə. Döyüşdə bərkiyib el polat olur, zirvəyə uçmağa dil qanad olur. Torpağın sevinci dərdiyyət olur, öz ana dilini bilməyənlərə. Beyninə girmədi ana öydü, əsilsiz yaşayıb oçut böyüdü. Görüm haram olsun ananın üstü, öz ana dilini bilməyənlərə. Nankorun qızıldan olsa dirəyi, dar gündə millətin olmaz gərəyi. Haramdır vətənin halal törəyi, öz ana dilini bilməyənlərə.